Hər vaxtınız xeyir olsun, ARB izləyiciləri. Yaşama gözəldir efirinə başlayır. Bugün onurğa problemləri olan tamaşaçılarımız diqqətli olsunlar. Özündə, övladında, hətta professorumuz birazdan studiyamızda olacaq və suallarınızı da cavablandıra bilərik. O, bir çox önəmli məqamlara toxunacaq ki, həyatımızda biz bilmədən bəzən o səhvləri deyirik. Məsələn, bugün öz görünüşü üçün fitnesə gedən, pilateslə məşğul olan İnsanlar da diqqətli olsunlar. Bir sözlə, onurğamızla bağlı bütün məsələlərə toxunacağıq. Əzələmizlə bağlı bütün problemlərə toxunacağıq. Daha doğrusu, vacib məqamlara toxunacağıq. Odur ki, diqqətiniz bizdə olsun. Professorumuzu bir tanıyın, müzakirəmizə başlayaq dərhal. Professor, vertebroloq, ümumdünya səhiyyəsinin aparıcı mütəxəssisi, peşəkar həkim, Azərbaycanın fəxri, vertebro onurğa tibb mərkəzinin baş həkimi İradə Gülmalı qızı Hacıyeva. Azərbaycan Dövlət Tibb Universitetini fərqlənmə diplomu ilə bitirib. Dəfələrlə ilin həkimi adına layiq görülüb. Almanya, Avstriya, İspanya, Türkiyə, Rusiya və İranda təşkil olunan beynəlxalq konfranslarda iştirak edib. Oxford Elmlər Akademiyasının fəxri professoru, Avropa Tibb Assosiasiyasının üzvü, beynəlxalq Praktik Sağlamlıq Assosiasiyasının üzvü və qızıl medalçısı Azərbaycan Qızıl Aypara Cəmiyyətinin BMT yanında Sülh Federasiyasının üzvüdür. Ötən il Moskvada keçirilən qurultayda ilin praktik həkimi seçilib. Ümumdünya tibb mükafatları olan Hipokrat və Avicenna ordenləri ilə təltif edilib. Professor, xoş gəldiniz. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Mən çox sevinirəm ki, siz yenə də növbətdə və bizim efirimizin qonağısınız və dəyərli məsləhətlərinizi verəcəksiniz bizim tamaşaçımıza. Və çox sevinirəm ki, bizim professorumuz hətta karantin dövründə belə sakit dayanmayıb, ədəbiyyatlarla gəlib. Birazdan o söhbətimizin axarında buna da toxunacaq, gələcək onun da üzərinə. Amma öncə deyim ki, bu gündəmimizlə bağlı, yəni pandemiya dövrü ilə bağlı doktorumuzun bir xəbərdarlığı da var, məlumatı da var, çağırışı və məsləhəti var. Onu eşidək, ardından mövzumuza başlayaq. Olarmı? Bəli. Bir daha xoş gəldiniz. Çox sağ olun. Deməli, onurğa xəstələri bilirik ki, daha tez-tez müalicə, hava dəyişdikcə, iqlim dəyişikliyi olduqca bunlar xəstəlikləri kəskinləşmə verdiyinə görə onlar tez-tez həkimə müraciət edirlər. Məsələn, həyatlarının bütün dövründə onlar vertebroloqun müayinəsinə, müalicəsinə, məsləhətlərinə ehtiyacları olur. Bu karantin dövründə mütləq lazımdır ki, həkimləri ilə əlaqə saxlasınlar və bütün karantin qaydalarına riayət etsinlər. Bu karantin qaydalarında mən hətta onları efirə belə gətirmişəm. Mən bunlarla gəlmişdim, amma burada məsafə gözlənir, hər bir tədbir görüldüyünə görə efirə onlardan istifadə etmədim. Görürsünüz, adicə mağazaya gedən, hər hansı bir iş dalından gedən insan mağazalarda var, bunlardan istifadə edə bilər. Yəni, bu tək biz həkimlər üçün deyil, insanlar bundan sərbəst şəkildə istifadə edə bilərlər. Sonra, bu maskalardan istifadə edirlər hansı hamımız, amma bu maskalardan da istifadə edə bilərlər. Bunlar da çox etibarlı maskalardır. Eyni zamanda mən gətirmişəm bunu da, biz bunu istifadə edirik klinikada, özümüzdə, pasientlərdə ki, kaskadı üzü tutur. Maska, kaska çıxartdıqda bu və bir də əlcəklər. Bəli. Yəni, bu əlcəkləri ələ taxdıqda insan gözü, burnu, ağzı, saçı ilə daha az təmasda olur. Və əlcəyi belə əlin ölçüsündə olduqda yumaq da hasantdır. Bəli. Yəni, dizinfeksiya etmək də hasantdır. Belə vacib olmadıqda evdən çıxmaq mən də tövsiyə etmirəm. Yəni, evdən çıxdıqda da mümkün qədər bütün tədbirlərə, bütün tövsiyələrə, məsafəni gözləməyə, maskalardan istifadə etməyə, əlcəklərdən istifadə etməyə, əşyaları qaydanda bir müddət çöldə qoyub, həyatda qoyub sonra evə girmək, bu bir şeylərin hamısına riayət etmək lazımdır. Amma mən hər bir insan öz ixtisası ilə kömək edir, hər bir insan öz marifləndirmə söhbətləri ilə insanlara kömək edir. Ona görə də yəqin ki, onlar barədə infeksionistlərimiz daha çox məsləhət verər. Mən birbaşa öz sahəmə keçmək istəyirəm. Deməli, biz
həmişə biz onurğa əyriliklərindən danışırıq. Və bu onurğa əyriliklərinin nə qədər danışsaq da, marifləndirmə aparsaq da, biz daha artıq dərəcələri ilə üzbəüz qalırıq. Daha necə göbut deformasiyalarla üzbəüz qalırıq. Yəni 21-ci əsrdə mən düşünə bilmirəm hətta belə ki, onurğa əyilməsi skalioz və kifozlardan ölüm hadisələri baş versin. Gəlin baxaq biz uşaqlarda nə vaxtdan ən çox müraciət, hansı yaş həddində müraciət edirlər. Uşaqlar həmişə, valideynlər uşaqları 6-7 yaş, 11-12 yaş keçid yaşında müayinəyə gətirirlər. Amma mən indi bir vacib bir məsələni vurğulamaq istəyirəm bir nüansı. Deməli, patoloji əyrilik var, bir də fizioloji əyrilik var. Patoloji əyrilik, fizioloji əyrilik insanda onurğa düz xətt deyil, insanda onurğanın fizioloji əyrilikləri var. İnsan ana bətnində onurğada heç bir əyrilik yoxdur. İnsan ana bətnində bükülmüş, ayaqları qarnına yığılmış, əlləri belə bükülmüş, önə əyilmiş bir vəziyyətdə olur və onurğa bir qövs şəklində durur. İnsan dünyaya gəldikdən sonra 2 ayında başını saxlamağa başlayır, boyun lordozu yaranır, birinci boyun lordozu. Əgər uşaq düzgün qulluq olunmayıbsa və başının forması dairə kimi deyil, arxası belə düzlənibsə, adətən qız uşaqları olanda deyirlər ki, bu qızıdır, saçı örtəcək, o qədər görünməyəcək. Oğlan uşaqlarında da ki, oğlan uşaqda heç nə olmaz, bu bir problem yaratmaz deyə üstündən keçirlər. Amma düşünmürlər ki, bu başın formasının arxadan düz olması boyun lordozunu itirdi. Həyatın ikinci ayında boyun lordozu yarandı, biz də onu yaranmağa qoymadıq. Uşaq oturduqda 6 ayında döş kifozu yaranır. Yəni, normal fizioloji onurğa əyriliklərini deyirəm. Hələ mən patoloji, bəli, patoloji əyriliklərdən danışmıram. 6 ayında biz kömək olmadıqsa uşağa, daha tez otursun deyə sevindik, qoyduq belə paduşqaları, onu belə otuzdurduq, manejə qoyduqsa, onda uşağın elə o başdan da normal bucağını alınmağa qoymayacaq. Deməli, 6 ayında döş kifozu yarandı, normal bucaq. Və uşaq yeridikdə bədənin yükü düşərək bizə bel lordozunu yaratdı. Bunlar oldu fizioloji bucaqlarımız, fizioloji əyriliklərimiz. Amma bundan sonra, insan yeridikdən sonra, artıq valideyn bədən tarazlığını idarə etməlidir. Siz ekranda görürsünüz bədən tarazlıqlarını, orada çiyin fərqi, orada oxla göstərilib yana getməsi, sinə döş qəfəsi, deformasiyası, bunların hamısı gözlə görünən bir patologiyadır. Və həmən o bir yaşdan sonra valideynin daima gözü diqqəti nədə olmalıdır? Bədən tarazlığı pozulmasın. İndi başqa şəkillərdə də siz görəcəksiniz, davamı getsin şəkillərin. Yəni, burada siz ekranda gördüyünüz nədir? Ən çox qüsurlar. Amma bu çıxıq ola bilir. Spina bifida ola bilir, anadan gəlmə arxa tinin olmaması. Sonra paza bənzər fəqərələr, yarım fəqərələr. Biz bunlarla niyə gəlib qalmalıyıq 7 yaşında? Efirdə daha da şəkilləri ötürsünlər. Mən izahat verərəm. Hə, növbəti görüntülər getsin. Görürsünüz, biz əgər vaxtında görün nə cür deformasiyalar var. Heç vaxt bu göstərici 70 olmayıb birbaşa. Bu göstərici əvvəlində görürsünüz mü? Olub 5 dərəcəyə qədər. Əvvəl bədən tarazlığı pozulub. Bədən tarazlığı pozulduqdan sonra isə bədən tarazlığı bərpa edilmədiyinə görə artıq onurğa əyri formalaşmağa başlayıb. Biz artıq buna nə deyəcəyik? Patoloji əyilmələr yarandı. Patoloji əyilmələr hansıdır? Valideynlər ötürmək lazımdır şəkilləri bir-bir ki, hamısı ilə insanlar mariflənsin, tanış olsun. Siz orada gördünüz, o çiyin nə qədər aşağı düşüb. Bəyəm çiyin fərqini görürsünüz mü? Çiyin fərqini bu dərəcədə mi bərpa etməyə getmək lazımdır? İnkişaf gedib, sümük əzələ deposu normal, qamət qalxıb,
bədən tarazlığı normaldır. Artıq bizdən ötürü bayaq gördüyünüz o donqarlığı verməyə o bədən hazırlaşıb. Siz burada nəticəmizi görürsünüz. 60 dərəcə əyriliklə gələn uşaqda biz onu 2 kurs müalicəyə salmışıq 47 dərəcəyə. Və ondan sonra o 6 yaşlı uşaq 60 dərəcədə gəlib biz vertebroloqların yanına çıxmalı deyil. Çünki o yaşda əməliyyat belə çətindir, gözləmək lazımdır. Əgər biz hansısa yaş həddini gözləsək, onda gəlib o 60 yox 120 dərəcəyə çatacaq. Valideynlər bilməlidir ki, normativ bucaq 5 dərəcədirsə, bunun 3-cü, 4-cü dərəcəsində əlillik verilirsə, deməli 120-200 dərəcəyə qədər onurğa əyilmələrini mən sizə indi təqdim edəcəm. Və insanlar hansı yaşdan sonra, 20-23 yaşdan sonra bunlar barışırlar. Mənim sümük depom artıq möhkəmlənib, bundan sonra mənə müalicə lazım deyil deyə düşüncəsindən yaşayırlar. Amma fikirləşmirlər ki, biz bunun üzərinə nələr gələcək? İndi siz yenə də daha fəsadlı bir əyriliyi patientimizi görürsünüz. Görürsünüz, 77 dərəcə bucaq əyriliyi olmalıydı oğlanda. Burada birbaşa yuxarıdan, servikal nahiyyədən başlayır və onurğa kürək sümüyünün altında yerləşmişdi. Biz o bir kurs müalicə etdik 12 gün, bundan sonra isə ikinci kurs artıq karantin dövrünə düşdü, biz əlaqə saxlaya bilmədik və ondan sonra yenə başladıq öz müalicəmizi. Hər bir mərhələsindən, yaşından asılı olmayaraq biz müalicəmizi başlayırıq bədən tarazlığının yaranmasından. Yəni çiyinləri bərabərləşdirəriksə, şəkilləri siz ötürün, mən növbəti görüntüləri verin ki, hamısı barədə biz məlumat verə bilək. Görürsünüz, belə bir düşüncə var insanlarda ki, artıq mən əməliyyat maddiyyatı toplaya bilmirəm, əməliyyat fəsadlı əməliyyatdır, mən əməliyyat maddiyyatı da toplaya bilmirəm, ürək damar çatışmamazlığı, təngi nəfəslik və bu vəziyyətdə də mənim həyatım buna məhkumdur. Yox, mən bununla razılaşmadım və pasientlərimə ailə qurmağa da icazə verdim, pasientlərimə dünya övlad gətirməyə də icazə verdim və nəzarət altında onları idarə etdim. Yəni, bir mərhələ ki var, inkişaf dövrü deyirik ona. Qızlarda 11, oğlanlarda 12 yaşdan başlayır. Aylıq hormonal sikl 13-14 yaşda başlasa belə, amma siz görürsünüz, bir kurs müalicəyə əgər bədən tarazlığını o görüntüdən orada sonraki görüntüyə gətirmək mümkündürsə, o donqarlığı ona endirmək mümkündürsə, nəyə görə insanlar düşünürlər, nəyi düşünürlər, mən sizə deyim. Onlar həkimə müraciət etdiyə deyirlər, doktor, siz bunu bir kursa tam düz bizə karantiya verin və bundan sonra bu olmayacaq. Sizin uşaq inkişaf edir. Sizin uşağın inkişafı dayanmır. Sizin uşaq inkişaf edir, qaməti qalxır, sümük sistemi formalaşır, daxil orqanları formalaşır. Biz bədən tarazlığını yaradarıq, mümkün qədər azaldarıq, bucağı indirərik. Amma hər halda 77 gələr olar 67-57 gəlib 5 olmaz ki. Ona görə vacib nədir? Vacib hər istənilən yaşda, istənilən mərhələdə, istənilən bucaqla müalicəni başlamaqdır. Siz gördüyünüz şəkillərdə, indi bu barədə məlumat verim, bəzən xəstələr gəlir və müraciət edir, doktor, siz niyə bunu daha çox marifləndirmirsiniz? Biz hər yerə getmişik, sinə batıqlığına əməliyyat deyiblər. Biz 7 santimetr sinə batıqlığını 3 santimetr yarıma indirdik əməliyyatsız və buna görə də Moskvada mən o cür təltifatlar mənə verildi. 27 yaşda belə, 30 yaşda belə, 17 yaşda belə sinə batıqlığını bərpa etmək üçün bizdə üsullar var. Yəni, qabırğa donqarlığını görürsünüz. Bir kurs müalicəyə qabırğa donqarlığı sonraki şəkildəki kimi endirilmişdir, yoxdur. Xarici görüntü bir yana qalsın. Siz şəkilləri göstərməkdə davam edin, mən məlumat verəcəm indi. Xarici görüntü bir tərəfə qalsın ki, bu bədən görüntüsünü bərbat vəziyyətə çalır, insan əlir kimi göstərir, qabırğa donqarlığı olur, çiyin sallaqlığı olur, ayaq qısalığı olur, çanaq fərqi olur, bəs daxili orqanlar.
Bəli. Axı, eyni zamanda gevdə burulduqda, tarsiya verdikdə, rotasiya verdikdə artıq daxili orqanların da yeri dəyişir. Yəni, azla biz burada aza qane olsaq, sonra biz böyük deformasiya ilə üzbəyüz qalırıq. Təbii ki. Profesor, çox üzr istəyirəm. Reklamlarımızın zamanıdır. Çox gözəl danışırsınız və axıcı danışırsınız. Tamaşaçımız da, valideynlərimiz də diqqətli olsunlar. Bəzən hətta əməliyyatdan belə siz geri dönüb müalicə metodları ilə bunu sonuna gələ bilərsiniz. Bu xəstəliyi müalicə edə bilərsiniz. Valideynlərin ürəyinə həqiqətən dərd olur övladında belə bir problem olanda. Amma Azərbaycanımızda İradə xanım kimi professorlarımız və doktorlarımız var ki, bu problemləri aradan qaldırırlar. Reklam fasiləsindən sonra davam edirik. Vertebra Onurğa Mərkəzinin dəyərli mütəxəssisi professorumuz İradə Gülmalı qızı Hacıyeva bugün bizim qonağımızdır. Birazdan o yazdığı ədəbiyyatlara da toxunacaq. Çox gözəldir. Həm masajla məşğul olan insanlar, yəni bu təbii ki professionallardan gedirsə, söhbət sizin stol üstü gələcəkdə ədəbiyyatınıza çevrilə bilər. Eyni zamanda pilateslərlə məşğul olanlar, öz əzələ sistemini, skelet sistemini gücləndirmək istəyən insanlar diqqətli olun. Sizə də məlumatlarımız olacaq. Bir də professor, bizim bu anada gəlmə problemlərimiz də var. Eyni zamanda dediyiniz o skaliozların da anadan gəlmə formaları ola bilir. Bunları nə zaman başlayacaq müalicə eləməyə, qeydiyyat almağa? Bilirsiniz, burada anadan gəlmə paza bənzər fəqərə, anadan gəlmə qüsurlu bir neçə fəqərənin olması, arxatinin olması, bir neçə qabırğanın bir-birinə bitişik olması, bir qabırğanın olmaması, hələ mən döş boşluğuna, döş qəfəsinin skeletinə aid deyirəm də, inkişaf ana qüsurları olur. Ona görə də valideynin 22 yaşında 41 dərəcə bucaq əyriliyini bilərək o yaşda gəlməyini düzgün hesab etmirəm. Yəni, burada bir mütəxəssis rəyi lazımdır. Paza bənzər fəqərədir, nə vaxtda müalicə alacaqsa, insan nə vaxt əməliyyat olacaqsa, hansı yaş həddində, o yaş həddində əməliyyata gedənə qədər biz bunu öz başına buraxmalı deyilik, reabilitasiya etməliyik. Məsələn, 150-yə qədər prosedura var onurğa xəstəliklərini sağaltmaq üçün. Burada yanaşma tərzi necə olmalıdır? İnsanın bədəninin reaksiyasını hansı üsulla, hansı həkim gedirsə, orada nəzərə almalıdır bədənin verdiyi cavab reaksiyasını və onu seçib onunla bu xəstəni sağaltmalıdır. Burada standart, mən manual terapiya düzgün demeyim, burada akupunkturaya düzgün demeyim ağrılar üçün, masaj və kinezoterapiya üsullarını qırağa qoyum. Bəzən elə olur ki, bir xəstəni siz indi ekranda görürsünüz. Bədən tarazlığı önə necə sallanıb və sonra o kürək sümükləri necə yerində durub. Yəni, mən arada sözümü kəsib o şəkillər barədə də məlumat verəcəm. Bayaq da gördünüz skeleti hansı ki o daxili orqanlar, skelet o cür deformasiya uğrayıbsa, deməli, bütün daxili orqanlar da orada öz anatomik vəziyyətini dəyişib. Yəni, bugün mən o fikrimi çatdırmaq istəyirəm ki, bəzən bir xəstəni sağaltmaq üçün cəmi bir prosedura bəs eləyir. Bəzən bir xəstəni sağaltmaq üçün 7 prosedura, 8 prosedura bəs eləyir. Həkim sağaltma üsulunu, taktikasını seçərək xəstəyə yanaşmalıdır. Mən bugün sizin efirə gətirdiyim bütün hamısı nəticələrdir. Görürsünüz, hamısı əvvəl və sonra verdiyimiz nəticələrdir. Bugün biz elmi inkar etmirik. Yəni, indiyə qədər 23 yaşdan sonra bu insanlar müalicə almasın, bu cür yaşasın, adaptasiya etsin fikrinlə razılaşmayaraq. Az dərəcələrdə də effekt vermişik, çox dərəcələrdə effekt vermişik, 97 dərəcəni də 75-ə salmışıq, 41 dərəcəni də 15-ə salmışıq, 40 dərəcəni də 31-ə salmışıq. Yəni, burada sadəcə olaraq fərdi yanaşma. Hansı proseduradan istifadə etsək, biz daha çox nəticə verərik. İndi tutaq ki, xəstə 35 yaşındadır. Zamanında da heç bizim klinika yox idi, amma indi var. O, bizi eşidərək gəlir və 35 yaşında artıq MRT cavabı mənə lazımdır. Və MRT-də skaliozla, 4-cü dərəcə skaliozla bərabər mən nə görürəm? Oxuyum sizə. Bəli. T12, L1, döş fəqərası diskdə 2 mm protruziya. L1, L2 fəqərası diskdə 3 mm protruziya. L2, L3 fəqərası diskdə 7 mm yırtıq. Sonra 5 mm yırtıq. L3, L4-də 4 mm yırtıq. Bir də yenə bizdə 5 mm. Sonra yenə gəlin baxaq. Mən cəmi aşağı döş fəqərələri və bel fəqərələrinə sadaladım. Burada 3-4 dənə yırtıqdır, 1-2 dənə də protruziya dedim. Osteoxondroz da bunun üstünə gəlir. Hemangioma da görürük. Orada bir şimorul düyünləri də var. Osteoxondroz
septik çıxıntıları var. Deməli, bu skalyozun üstünə nələr gəlmədi? Yəni, onsuz da bizi gələcəkdə osteoxondroz da, protruziya, fəqrası, disk yırtığı da normal skalyozsuz, kifozsuz insanlarda belə olur. Buna görə də hansı insanlarda 23 yaşından, 24 yaşından sonra bu gördüyünüz şəkillərdəki kimi patologiya varsa, onlar heç, necə deyim, əhval ruhiyyələrini pozmadan müraciət etməlidirlər. 6 ayda bir, bəzən ildə bir, bəzən bir dəfə kurs müalicəni götürdükdən sonra 1 ildən 3 ilə qədər sığortalanırlar ki, heç bir ağrısız normal ürək damar çatışmamazlığı olmadan, təngi nəfəsliyi olmadan normal həyat tərzlərini onlar davam edə bilirlər. Amma əyriliklə, donqarlıqla, yana yıxılmayla, bu cür görüntü ilə onların həyatı sürə bilmir, davam edə bilmir. Biz nə qədər desək də ki, sən buna adaptasiya et yaşa mümkün deyil. Niyə? Çünki ürək, bayaq siz gördünüz o döş qəfəsində necə yerini dəyişibdir. Yəni, donqarlıq qalxırsa bu hissədən, ürək tərəfdən basılır və ürəyi itəliyir döş qəfəsində əks tərəfə. Beləliklə, ürək damar çatışmamazlığı yaranır, vertebra bazilyar sindrom yaranır, yuxu arteriyası sıxılır, beyin qan dövranı pozulur, yaddaş zəifləyir, görmə zəifləyir, qulaqda kür yaranır, əllər keyləşir, götürmə qabiliyyəti itir, insan uzaq məsafə qət eləyə bilmir, təngi nəfəs olur və oturur. Yəni, bunlar əlamətlərdir. Və yaxud da ki, bel nahiyyəsində olduqda aşağı ətrafa vurur və kiçik çanaq orqanlarının funksiyasını pozur. Mən burada yadıma düşdüyüşkən deyim, yəni, əzələ vacib rol oynayır bizdən. Bizim işimizdə əzələ çox vacibdir. Təbii. Dünya rehabilitasiyanı tanıyır. Əməliyyatdan sonra rehabilitasiya var. Travmadan sonra rehabilitasiya var. Düzdür mü? Sonra nevroloji xəstələrin rehabilitasiyası var, skalyozlu xəstələrin var, osteoxondrozlu, atrofiyalı, osteoporozlu, şəkərli deyə bütün hər bir xəstənin rehabilitasiyası. Rehabilitasiyanı inkar etmək olmaz, amma necə yanaşılacaq? Məsələn, masaj lazım deyil, həkim bu sözü deyə bilməz. Niyə masaj? Bütün onurğa xəstəliklərində masaj bir dərmandır, kinezoterapiya bir dərmandır. Nə üçün? Çünki bədəndə onurğada olan ağrı əzələnin təbəqəsi miyofasiya ilə özünü biruza verir və əzələnin içərisində süd turşusu toplanır. Osteoftik xırda çıxıntı, sümükçüklər olur, osteoftik çıxıntılar ona verir ağrını. Trigerim nöqtələri var, bütün dünya bilir. Əgər biz trigerim miyofasiyal sindromu biliriksə, trigerim nöqtələrində işləyə biliriksə, biz o xəstəni əməliyyatsız sağalda bilirik. Yəni, hər həkimin öz müalicə taktikası var. Bugün masajla, kinezoterapiya ilə, başqa fizioterapevtik üsullarla, manual terapiya ilə, akupunktura ilə, biz öz müəllif üsullarımla, mən xəstəni sağalda bilirəmsə, niyə də buna yox deyək əməliyyat? Onsuz da insanların, biz artıq dərəcələrdə bizim çox güclü neyrocərrahlarımız var və biz artıq dərəcələrdə onlara kart açdıqda onları özəl klinikaya qol çəkdiririk, əməliyyat təklif edirik, bəzən sponsor axtarırıq ki, o əməliyyatlar olunsun. Amma insan əməliyyata gedə bilmirsə, məhv olmalı deyil ki. İnsan həyatını davam etməlidir. Özlə normal şəkildə davam etməlidir. Ailə quraraq, dünya övlad gətirərək, ailə sahibi olaraq. Bu baxımdan, bu martın sonundan karantin dövründən üzübəri mən kitabları yazdım. Hansı ki, neçə vaxtı bu yığılmışdı, qalmışdı bu materiallar. Mən böyük arzum idi ki, bunların üstündə otura biləm. Ən böyük də problemim nə idi öz daxilimdə? Müalicədən sonra insanlar pilatesə, fitnesə gedirdilər bütün xanımlar. Gələndə də deyirdilər, doktor, biz həmişə getmişdik pilatesə, indi nəsə bizdə ağrılar baş verdi. Mən ona görə pilatesin anatomiyası və onurğa kitabını yazdım. Orada sizin stolun üstündədir. Bəli, çox gözəl kitablardır həqiqətən. Sonra fitnesin anatomiyası və əzələlər kitabını yazdım. O, sizin stolun üstündədir o kitab. O, müalicəvi idman kitabıdır. Bəli, çox gözəldir, doktor, həqiqətən. İnsanlar hətta özləri üçün də çox yararlı ola bilər. Deməli, ən çox xanımlar pilatesindən məşğul olurlar.
Ve burada ben neyi göstermek istedim? Her bir hanımın stol üstü kitabı olmalıdır ki, açsın baksın. Ben bu hareketi ederim. Doktor bu kitapta yazıp ki, boynunda patologiyası olan bunu edebilmez. Bəli. Bel nahiyyəsində, o remisiya dövründədir. Müalicə alıb, bəlkə bir ildən üç ilə qədər mən o xəstəni sığortalamışam ki, ağrı olmayacaq, sinir sıxılmayacaq. Amma pilatesə getdikdə, o yenidən onu kəskinləşmə verir. Amma doğru dürüstünü kitabdan biləndə daha da müsbət effekt əldə eləyəcək. Təbii ki. Bəs niyə bu kitabın adı Pilatesin anatomiyası və onurğa oldu? Amma o birisi kitab, hansı ki mən indi onu özümdən götürməmişəm, fitnessin anatomiyası və əzələlərdir. Çünki fitnessdə məşğul olan insanlar daha çox harici görüntüsünün əzələlərinin, görünüşünün formalaşması gözəl qamət üçün çalışırlar. Təbii, təbii. Amma bunu fəsadlarını düşünmürlər bəzən. Əlbəttə. Və onunla məşğul olan insan bilməlidir ki, mən bu əzələm üçün işləmək istəyirəm və bunun adı budur. Baxın, burada əzələlər göstərir. Bəli, dənə-dənə orada qarın düz əzələsi, sarğı əzələsi, iki başlı əzələ, dörd başlı əzələ. Orada hamısı görünür. Hamısı aydın şəkildə biz onu göstərmişik. Və sağ tərəfdə göstəriş, əks göstəriş də yazılıb. Hansı hərəkət düzgündür, hansı hərəkət düzgün deyil. Möhtəşəmdir, həqiqətən. Bu da bir mənim karantin dövründə marifləndirmək üçün özümə də xoş gələn bir kitabdır. Yəni, inşallah o birisi kitabda çıxandan sonra müəllif hüququ üçün təqdim edəcəm. Bir də mən çatdırmaq istəyirəm nəyi? Əzələ bərkitmək və əzələni yumuşatmaq. İnsanlar daha çox bərkitmək, görüntülü olmaq istəyir. Amma sadəcə bir kəlmə bu barədə deyib üstdən keçəcəm. Düşünsünlər ki, bu bərkimiş əzələnin içərisindən arteriya gedir, vena gəlir, limfa gedir və sinirlər gedir. Bərkitdikdə onları işləməyə qoymuruq. Bax, bunu düşünsünlər. Həddindən artıq bərkitmək səhərsi gün onlar üçün fəsad yaradacaq. Hansı əzələni istəyirsiniz, o əzələ barədə də düşünün. İstəyirsiniz sağır əzələsi barədə, istəyirsiniz kürək əzələri, istəyirsiniz bu çiyin əzələri. Bunun üstündən mən bu kəlməni dedim və ötdüm. İndi mən iki əzələ barədə danışacağım. Bunun biri diafragma əzələsidir, biri ürək əzələsidir. Biz enəzolaqlı əzələlər, yəni bu əzələ və idman, masaj, bunlar bizim işimizin əsasıdır. Klinikada 150-yə qədər prosedura var. Son terapiyası da var, zəliklə müalicəsi var, hər bir şey var, aparatlar var. Ən son aparatlar var dünyada olan, həm Amerikada, həm İtaliyada, həm Almanyadan. O aparatları işlədən bizim mütəxəssislərimiz də var ki, bu bir rehabilitasiya adlanır. Diafragma günbəz kimi qarın boşluğunu döş boşluğundan ayırır. Və biz həmişə düşünürük ki, yuxarı, aşağı, ətrafımız, gevməmiz hərəkət edir. Amma diafragma hesabına bizim daxil orqanlarımız hərəkət edir. Biz hər dəfə nəfəs aldıqda diafragma enir və endikdə qarın boşluğu orqanlarına təsir edir ki, onlar da bir hərəkət etsin. Sonra yenə qalxır yuxarı, indi də döş boşluğu, ağciyərlər, bronxlar, alveollar, indi də onları hərəkətə gətirir. Deməli, biz hər nəfəs, biz belə otursaq da, hər nəfəs alıb verəndə diafragma bizim orqanlarımızın hərəkətindən, qabırqarası əzələlər bizim diafragma ilə bərabər döz boşluğu genişlənir, yığılır və onlar da içəridə öz hərəkətlərini məşq elətdirirlər. Axı, biz çox hərəkətsiz qalarıqsa, əzələ boşalar bədənimizdə. Düzdür. Həmişə məsləhət görürük, hərəkət dərmanınızdır. İstər yaşlı adama, istəyirsiniz müalicədən qurtarmış, həm uşaqlara, təsəvvür ilə hərəkətli uşaqda, iməkləyib yeriyən uşaqda onurğa əyilməsi olmayacaq. Dörd ayaqlı heyvanlarda bu yoxdur. Bəli. Bunu mən dönüb-dönüb efirdə demişəm. Biz verən məsləhətlərlə bu nəticəni hansı yaşa qədər istəyirlər saxlaya bilərlər. Bir dəfə bunu görüb, bilib, sonra yerinə yetirmək lazımdır, həyat tərzini dəyişmək lazımdır. Yenə qayıdacam diafragmanın üstünə. Diafragma bizdə həm ürək, damar çatışmamazlığı yaranmağa qoymur. Diafragma bizdə bütün damarlarımızın, venos sistemimizin periferiyə gedib geriyə gəlməyinə köməkçi yardımcı olur. Diafragma bizim döş boşluğu orqanlarının, qarın boşluğu orqanlarının hərəkətini təmin edir. Eyni zamanda
burada bir çox zərif bir haşiyə çıxım. Ürək eninə zolaqlı əzələdir. Bəli. Bəli. Yəni saya əzələrdir, daxili orqanlar ürək eninə zonaq. Bəs ürəyə gələn sinir hardan gəlir onurğadan? Onurğadan çıxıb ürəyə gələn siniri biz normalda saxlamalıyıq. Biz kürəyimizdə bir qarış yeri hansı ki iki kürəyin arasında olan o 5 fəqərənin elə keşiyini çəkməliyik ki, o ürəyin keşiyini çəkmək deməkdir. Oradan çıxan sinir koronar damarlara, ürəyə, plevra, bizim ağciyərlərə, alveollara gedir. Həyatı vacib orqanlardır. İndi qabırqarası nevralgiyadan çox bir neçə kəlmə deyəcəm. Birdən xəstə Profesör, gəlir. Profesör, çox üzr istəyirəm. Reklamlarımızın zamanıdır. Buyurun. Reklamdan sonra deyək, olar mı? Çox gözəl anladırsınız, çox gözəl izahatını verirsiniz. İnanmıram ki, ekran qarşısında əyləşən kimsə bizim bu danışığımızdan anlamasın. Çünki Profesör bu bilgilərini toplayıb gözəl bir şəkildə izah edir ki, insanlar rahat anlasınlar, hansı problemlərdən əziyyət çəkirlər və bunlar orqanlarımıza necə təsir eləyir nəticə etibarilə. Qısa reklamlardan sonra devam edək. Vertebra Onurğa Mərkəzinin dəyərli mütəxəssisi Profesorumuz İradə Gülmalı Qıza Hacıyeva studiyamızın qonağıdır. Hətta reklam fasiləsində də doktorumuzun kitabını vərəqlədim. Çox maraqlı nüansları açıqladı bizim üçün. Hətta masajistin özünün belə gimnastikası olmalıdır, deyir Profesorumuz. Heç də bu qədər sizin sadə yanaşdığınız bir sahə deyil. Burada pasientlə masajist arasında tutmuş, münasibətdən tutmuş, onun özünün sağlamlığına yanaşması, seçdiyi masası, harda, necə masaj eləyir. Bax, bütün bu bunlar çox incəliyi ilə gözəl bir dərslikdir. Həm də masajla məşğul olan insanlar üçün öz professorumuzun gözəl dərsliyini əldə edin. Dünya qiymətləndirir, biz niyə qiymətləndirməyək və niyə də istifadə eləməyək belə bir gözəl dərslik varsa. Odur ki, bu da diqqətimizdə olsun. Doktor, professor çox gözəl bir məqamı vurguladı. Deyir, yumruğunu qoyacaq masasına, boyu necədirsə özünə, masasını elə seçəcək. Özünə masa seçmək istəyirsə, bəli, doğrusu onda nədir? Ayaq üstə dayanaraq. Əlinin bu hissəsini qoyur bir kuşatka. Müstəviyyə, bəli. Həmin hündürlüyü ölçür və öz masasını o hündürdə edir. Aydındır. Yəni, nə belə ağrımasın, nə rahat olmasın. O sənət xəstəliyində uzun müddətli işləməsi üçün masajist bel ağrısı, oynaq ağrısı, bilək ağrısı görməməsi üçün hər gündəlik o əlləri onun çörəyidir. Hər gündəlik o etməlidir bunu. Neçə qatda işləyir? Adicə mən klinikada deyəndə 3-cü qatda işlə, 4-cü qatda işlə, 1-ci qatdan 2-ciyə keçmə sözü yetər ki, o artıq hansı təbəqəyə təsir edəcək onu bilsin. Və 4 təbəqədə işləyir masajist. Dəri, dəraltı, dəraltı, miyofasiya, miyofasiya əzələ və əzələ vətər bağ, sümüyə təsir etməməlidir. Yəni, bu çox incə bir məsələdir. Bəli, mən danışmaqla qutarmaz bu. Amma mən qabırqarası nevralgiya bugün toxunmaq istəyirəm. Buyurun. Qabırqarası nevralgiya, buna nevropatologlar qabırqarası nevralgiya deyir. Biz isə vertebrologlar buna qabırqarası mialgiya deyirik. Yəni, orunqadan çıxan sinir qabırğanın arası ilə arxadan önə gələrək bu qabırğan bu əzələnin içərisi ilə gəlir və elə bir güclü ağrı verir ki, o ağrıdan insanın nəfəsi kəsilir və apnaya bir anlıq nəfəs tutqunluğu baş verir. Və bu ağrı o qədər güclü ağrı olur ki, diafragma belə hərəkətini dayandırır. İnsan nəfəsini çəkib verə bilmir. Bu kəskin ağrı dözülməz bir ağrıdır. Amma bu qabırğa arası nevralgiyadır, mialgiyadır. Təsəvvür eləyin ki, bəzən insanlar gecə yanığı dediyimiz o sinir ucunun dəridə verdiyi səpkilər, sudurlar, bunlar da qabırğa arası o sinir ucunun fəsadı kimi qiymətləndirilir. Bundan da qorxmaq lazım deyil. Yəni, kim də qabırğa arası nevralgiya, qabırğa arası mialgiya diaqnozu varsa, onlar çəkinmədən klinikamıza müraciət etsinlər, gəlirlər də və tez bir zamanda biz onlara effekt veririk. Mən gördüm reklamda danışıldı vitamin barədə, osteoporoz barədə. Ona görə o osteoporoz sözünü eşidib bir vertebroloq bu barədə məlumat vermirsə, o düzgün hesab etmirəm. Deməli, dönüb-dönüb mən məlumat vermişəm ki, osteoporoz çox cavanlaşıb. Əgər biz 40 yaşından sonra, 60 yaşında, densitometriyada osteoporozu aydınlaşdırırdıqsa, 60, 65, 70, indi o 35-40 yaşda da biz osteoporozdan üzbəüz qalırıq. Osteoporoz, deməli, sümük
tərkibinin, 17 mikroelementin bədəndən yavaş-yavaş xaric olması deməkdir. Amma nə buna təkan verir? Zamanında bu fizioloji proses hesab olunubdur. Xəstəlik hesab olunmayıb. Amma indi hal-hazırda səbəbsiz yüngül təkandan fəqərənin, budun boynunun, qabırğanın, körpücüyün sınması osteoporozdan baş verir. Bəs nə onu cavanlaşdırır? Hansı xəstəliklər onu cavanlaşdırır? Mən bunları bir-bir demək istəyirəm. Buyurun. Birinci vacib səbəb qadınlarda menopauza dövrünün başlamasıdır. Birdən-birə yox, 3-4 ilə bu özünü göstərəcək. Ən çox qadınlarda nə ilə özünü göstərəcək? Dul donqarı deyirik, boynun arxası arxaya doğru gedir, kürək kifoza gedir və baş irəli gəlir, baxışlar aşağıdan yuxarı olur, yazıqlaşır, əllər önə sallanır və beləliklə görüntü yaranır, bir yazıq görüntü və buna da elə elimdə də dul donqarı deyirlər, boynun arxasında bir fır yaranır. Çox qəribədir, bəli. Bu osteoporozun menopauza dövrü başlayanda estrogenlər kəskin düşür. Düşəndə eyni cür kalsi də sürətlə düşür. Və bunlar paralel düşdüyünə görə estrogeni qadınlar bilməyəcək, amma kalsi düşəndə görüntü dəyişəcək, sümüyün sınma riski artacaq. Ona görə də menopauza dövrü başlayan bir xanım, bəlkə də hər hansı bir yaşda qadın daxili orqanları çıxarılıb da əməliyyat olubdur. Bəlkə də hər hansı bir şiş, fibroma, mioma bu baxımdan götürülübdür. Bəlkə də 55-50 yaşda menopauza dövrü başladı zamanında, 60 yaşda. Elə həmin vaxtdan da onlar bunun profilaktikasını etməyi bacarmalıdırlar. Və nə daha görüntülü edir osteoporozun görünüşünü görüntülü edir? Əzələ atrofiyası. İndi 60 yaşda başlayası əzələ boşluğu, hansı ki əlini boynuna vurar, üzünə vurar, əlinə vurar, bazunun içərisinə buda vurar, görər yumşalıb, qarın əzələsi yumşalıb. Deməli, artıq həm orada osteoporoz sümükdə, həm əzələdə yumşalma getdi. Yəni, osteoporoz sözünü görən kimi biz birbaşa osteoporozlu xəstələrlə məşğuluq, birbaşa onların profilaktikası ilə, müalicəsi ilə klinikamızda ayrıca kompleks var və bu kompleks çox yaxşı nəticə verir. Bugün osteoporoza görə müayinə və müalicə alan insan düşünməsin ki, mən bugünümü sığorta alıram. O, özünün 70, 75, 80, 90 yaşını sümük sınmasından sığortalayır. Təbii ki. Mədə bağırsaq xəstəliyi olan, böyrək çatışmamazlığı olan, sonra böyrək üstü vəz patologiyası olan, qalxana bənzər vəz patologiyası olan insanlar, uzun müddət hormonal dərmanlar istifadə edən insanlar düşünməlidirlər ki, ən azından bir həkim efirdə danışdı, mən onu dinlədim. Bunlar məndə varsa, deməli məni hansı yaş həddindəsə Allah ömür versin, hansısa sümük sınması deməli gözləyir. Osteoporoz məni gözləyir. Osteoporozu bilmək üçün hansı mərhələdədir? Mütləq xəstə densitometriya müayinəsindən keçməlidir. Və orada bizə cavab gəlir. Yüngül, orta ağır, ağır, o birisi cavab sümük sınma riski. Gəlin biz müayinədən keçdikdə artıq sümük sınma riski ilə üzbəüz qalmayaq. Demək olar ki, yaşlılarımızın əksəriyyəti but sümüyünün boynunun sınığı, çanaq sümüyünün sınığı yıxılıb. Yəni, səbəbsiz travma, yüngül travma, qapı çərfdəsindən əlim çıxdı, çöktüm yerə, toz soranı dartdım, götürdüm və sındım. Qabırğa sınığı, körpücük sınığı, bunlarla həyatlarının, fəqərələrin sınığı, bel fəqərələrinin sınığı, onlar həyatlarının qalan dövrünü illərlə yataqda həmən osteoporozdan sonlandırırlar. Yəni, yatağa düşdükdən sonra belə xəstələr gəzmək istəmir, oturur. Uzaq məsafəyə getmirlər, məsafəni azaldırlar. Bir müddət oturduqdan sonra isə onlar uzanmaq istəyir, artıq oturduqda da yorulurlar. Artıq uzanmaq istəyirlər. Bu əlamətlər olduqda belə onlar mütləq densitometriya müayinəsindən keçməlidirlər və zamanında öz sümük sistemini, əzələ sistemini sığortalamalıdırlar. Və sonluq nə ilə qurtarır? Hər bir insanın sonluğu yaxşı, pozitiv, yaxşı qurtarsın. Ağciyərdə durğunluq yaranır, yataq yaraları yaranır və o öz, necə deyim, bir ömür gözəl yaşayıbsa həyatının sonunu əzab içərisində keçirdir.
bu sınmalarda. Düzdür. Əməliyyatla osteoporozda əməliyyat olunur və o blompluyurlar. Amma bu əməliyyatlar da yenə də yəni maddiyyat tələb edir, yenə riskli əməliyyatdır. Haradasa 80-90 yaş arası bunları etmək. Təbii ki, həm də bu yaşda həmişə həkimlərimiz çağırış eləyir, cərrahlarımız çağırış eləyir ki, gənclik yaşında da biz hərəkəti həmişə önəririk, amma o yaşlarda yatmaq heç olmaz. Yəni hətta bu gün o oynaq əməliyyatı falan oldu mu, hətta səhərsi gün gəlir, cərrahlar tez bir zamanda imkan olarsa elə həmin gün onu qaldırırlar, gəzdirirlər ki, orqanizm hərəkətə gəlsin. Siz bu da önəmli bir vacibdir. Necə biz vermişik 15 dərəcə 5 dərəcəyə inib. Bədən tarazlığı əvvəl, bədən tarazlığı sonra. Qabırğa donqarlığı əvvəl, qabırğa donqarlığı sonra. Yəni burada vacibdir ki, valideyn diqqətli olsun. Valideyn əyri ayağı görsün, valideyn yastı ayağı görsün, valideyn əyri boyunu görsün, valideyn sinə batıqlığını görsün. Dönüb-dönüb biz bu barədə həmişə məlumat veririk. Bir yaş həddindən sonra da onun üzərinə yırtıqlar, protruziyalar, oynaq ağrıları, bunlar gəlir və dözülməz bir ağrılı həyat başlayır. Məsələn, Sheyerman-Mao kifozu, anadan gəlmə bir kifozdur. Valideyn bunu gözləməli deyil ki, artıq Sheyerman-Mao kifozundan, orada mən gördüm ekranda və yadıma düşdü deyəm, siz orada sinə batıqlığını götürmək üçün olan avadanlığı görürsünüz. Hansı ki, biz o üsulla sinəni çəkib çıxardırıq, görürsünüz mü orada? Yəni, 7 cm belə dərinlikdə biz orada effekt verə bilirik. Kompleks müalicə, üstə gələk Almaniyadan gətirdiyimiz o avadanlıq. Yenə Sheyerman-Mao kifozu barədə danışım. İnkişaf dövründə Sheyerman-Mao kifozunda fəqərə düz bucaqlı şəkildədir. Arxa hissəsi onurğa arxaya, qamət önə əyilir. Arxa hissə enli qalır, sıxılan tərəf öz inkişafında belə bir forma alır və beləliklə də erkən yaşdan daxil orqanların funksiyası pozulur. Və insan tarazlığını saxlamaq üçün dizlərinə yükü verərək dizləri qatlayır. Artıq bir yaş həddindən sonra oynaqlarda ağrı başlayır. Yəni, klinikamızda, vertebra onurğa tibb mərkəzində bugün hal-hazırda 150-yə qədər prosedura var. Bizdə cərrahiya yoxdur, bizdə heç bir iynə dərmanlardan istifadə etmirik, mümkün qədər çalışırıq karsetlər istifadə etməyək, amma birdən qüsurlu fəqərələr olur, artıq biz mütləq bədən tarazlığı yaratmışıqsa, qüsurlu fəqərə varsa, nəticəni əldə saxlamaq üçün karsetdən yardıma çağırırıq ki, bizim bu nəticəmiz dursun yerində, biz bu yaş həddini keçək o tərəfə, yaş həddini adlaya bilək və nəticəmizi əlimizdə saxlaya bilək. Yenə də mən çox incə bir məsələyə toxunacam. Bellardozu. Həmişə kifoz demişik, skalyoz demişik, amma bellardozu barədə məlumat verməmişik. Bellardozu bizim onurğanın bel nahiyyəsində içəriyə doğru olan bir çökəkliyimizdir. Sağa əyilir, sola əyilər, esvari olar, sivari olar, servikal olar, torakal olar, lumbar olar, bu skalyozu bu cür adlandırırıq. Amma kifozu da qamətimiz önə onurğa arxıya, amma lardoz barədə demirik də, məlumat vermirik də. Əgər biz, indi siz ekrana üzr istəyirəm, baxın, bir onurğa əyriliyi olan skalyozun skeletini mən göstərirəm sizə. Baxın, onurğa əyiləndə skelet, sümük sistemi bu vəziyyətdədirsə, onda görün orada daxil orqanlar nə vəziyyətdədir. Yəni, həm qabırğa deformasiyası, həm fəqərə arası disklərin fəqərə arasındakı məsafənin itməsi, həm çanaq tinlərində fərq, həm daxil orqanların yer dəyişməsi. Yəni, insanın həyatı... Orqanizm kompleks əziyyət çəkir. Bunu görməyən insan ancaq görmək, duymaq lazımdır o insanları. Onların həyatının acısını duymaq lazımdır ki, onlar necə bir ağrılı həyat ki. Yəni, ona görə də o həddə aparıb çıxartmaq lazım deyil. Profesor, təşəkkür edirəm sizə. Çox sağ olun gəldiyiniz üçün. Sizinlə söhbətə, müsahibəyə doyum olmaz. Həqiqətən, bunu nə efir xatirinə, nə də yanımızdasız deyə demirəm. Həqiqətən, sizi dünya qiymətləndirir. Nə yaxşı ki, varmışsınız. Nə yaxşı ki, bizim vətəndaşlarımıza belə xidmət edən həkimlərimiz, professorlarımız var. Bir də tamaşaçılarımıza deyim ki, bugün bizim qonağımız Vertebra Onurğa Mərkəzinin rəhbəri, dəyərli professorumuz İradə Gülmalı qızı Hacıyeva
idi və gözəl ədəbiyyatlarıyla da bugün bizim qonağımız oldu. İnşallah tezliklə sizin stol üstü kitablarınıza çevrilər, tezliklə gəlib sizin də əlinizə çatır, faydalanarsınız. Qaldı ki, müalicə olunmağa professor hər zaman sizi gözləyir. Biz ayrılan vaxt yekunlaşır, özünüzə yaxşı baxın. Təşəkkür edirəm sizə. Çox sağ olun. Çox sağ olun.